Ümumiyyətlə hərbiçi üçün kameranın qarşısında danışmaq, səngərdə vuruşmaqdan çətindir. Yəni ki, qızıl sözlərdir ha. Bir ağla demək ki, kamera arxası ilə danışmaq. Arada biz kamera arxası ilə da danışıb eləyirik. Qonağımız, bizim dostumuz, qardaşımız Natiq Mehdiyevdir. Hər tərəfdən danışacaq, bugünkü müharibədən söhbət gedəcək. Ümumiyyətlə, sən bu şərəfli yola gəlib çıxmışsan, o barədə danışacaq, informasiya veriləcək. Mən biləyim ki, axırıncı olan hadisələr bu 44 günlük hadisə, hansı ki bizim şanlı hadisələrdə itkilərimiz də çox oldu hər tərəfli. Yəni ki, bizim bir tərəfimiz ağlayırsa, bir tərəfimiz gülür. Yəni çox çətin dal hazırda. Və mən bilirəm ki, bu hadisələrdən sonra bizim çoxlu sənin kimi qardaşlarımız, sənin kimi fəxr edim insanların sayı daha da çox artacaq. Ermənistan tərəfi fikirləşirdi ki, gələcək bizim gücümüz elə ki, Bakıya kimi gəlib çıxacaq və bizim xalqımız, dövlətimiz və bizim prezident o yumruq, dəmir yumruqla göstərdi ki, onların yeri haradır. Döyüşlər başlayandan bu yana düşmənin çoxlu sayda canlı qüvvəsini və döyüş texnikasını məhv etmişik və məhv etməkdə davam edirik. Cənab Ali Başkomandanımızın dediyi kimi, Qarabağ Azərbaycandır. Biz onu məcbur etdik. Ancaq onu hansısa bağlı bir yerdə, qapalı bir yerdə, kameralardan uzaq bir yerdə qorxaqcasına, namərcəsinə imzalayacaq. Öz xoşu ilə bunu imzalamır. Bunun hesabına imzalayır. Dəmir yumruğun hesabına. Gedişat, bu yol, yəni bugünkü gələgəlimiz yol, yəni hasant bir yol olmayıb. Və bundan qabaq itkilərimiz olub, bundan qabaq şəhidlərimiz olub, mübarizi var, poladı var. Yəni ki, bugünkü günləri Allah onlara da rəhmət eləsin. Biz danışırıq gördüklərimizi. No, elə şeylər var ki, hansı ki insan orada olub onu görməlidir. Və sən də onların içindəsən ki, hansı ki onu reallıqla görmüsən, o çətinlikləri görmüsən. Və istəyirəm ki, o barədə informasiyanı verəsən ki, onlar daxildən səni tanısınlar. İlk öncə sizə və bütün operator rəhbərlərinə, hər kəsə təşəkkürümü bildirirəm. Var olun, əlləriniz görməsin inşallah. Bu layihənin başa gəlməsi üçün bütün rəhbər heyətlərinə, burada əmək keçən hər kəsə öz təşəkkürümü bildirirəm. Həqiqətən gözəl bir layihədir. Çünki mən incə dediyim kimi o kamera önü, kamera arxası deyirəm. Mən həmişə biz o səhnənin arxasında döyüşənlərik. Biz hərbiçilər səhnənin arxasında döyüşənlərik. Onu səhnənin önünə atlatmaq üçün sizlər varsınız. Sizlər sağ olun ki, bizi gənclərimizə, millətə, xalqımıza tanıtdırırsınız. Var olun. Və mən özümdən danışım. Mən Mehdiyev Natiq Vəlioğlu, 1987-ci ildə dekabrın 29-u Qazax rayonu Aşağı Salar kəndində anadan olmuşam. Orada böyüyüb başa çatmışam. Orada Nizami Hüseynov adına orta məktəbə getmişəm. Nizami Hüseynov da isə bizim Qazax rayonu Aşağı Salar ən birinci şəhididir. Aşağı salalı, amma bütün Allah şəhidlərə rəhmət eləsin. Orada böyüyüb boya başa çatmışam və 2006-cı ildə yanvar ayının 6-sı həqiqət bu xidmətə çağırılmışam. Salyanda ensali hərbisədə xidmətimi başa çatdırdım və oradan da ki, elə oldu ki, həqiqətən xidmətə gələndə mən artıq fikirləşirdim ki, mən hərbiçi olacam. Artıq orta məktəbi qutaranda o yetkinlik yaşına, 18 yaşına çatmağa az qalıb baxırsan ki, fikirləşirdim ki, mənim üçün ən asan bacardığım bir şey hərbiçi olar. 18 yaşa kimi, hansı idmanla məşğul olmuşsan? 18 yaşından sadəcə kəndçi balı olmuşam. Hə, kənddə. Kənddə ot biçmək, odun yarmaq, kənd həyatı. Güləşə getmişəm. Qazaqda güləşə getmişəm, birinci dəfə getdim. Axırıncı dəfə gedəndə Ramiz müəllim var idi, bizdə qazaqlıdır, güləş müəllimidir. Onun qazaqda yox, onun bütün böyük nailiyyətləri var. Ramiz müəllim bizi qoyladı şeydən, tatamidən. Baxma da, kənddən gələn adam, res var, güc var, burası texnika yoxdur. Gəldi işləyən, deyəmə, Ramiz müəllimdə uşaqlar hazırlaşırmış yarışa. Baxırsan ki, idmançılar, idmançıdır, baxırsan ki, nazik adamdır da, yəni kötü deyil. İncə, nəfəs, yaxşı onun taktikası var, fiziki gücü. Mən də kəndçiliyimə saldım birini, şimdə nəsə istədim, indi bunu yıxam da. Yıxmaq istəyəndə beli düşdü bura, şeyimizdə, hə, travma aldı belindən. Elə, o, bu mən idmanı atdım, Ramiz mənə əlinə qaz aldı, qoyladı bizə. Kənddən gəlmişsiniz, 7-ci ilik kəndə. Hə, sümük bərkibdir, yəni o texnikanı öyrənə bilmərik o qədər. Sadəcə özüm üçün məşğul idim. Oradan qoyuladı, elə dedim, buradan da idmandan da atıldım. Mənim ki, elə həqiqətən hərbidir, hərbidir. Getdim mən hərbiyə. Mən gəldim Salyana. Salyana gəldim, bir il xidmət elədim. O bir ilin 6 ayın qalmış.
bizim Xüsusiyyətli qüvvələr gəldi oraya seçmə. Yəni Xüsusiyyətli qüvvələr, Xüsusiyyətlilərdə belə bir şey var da, yəni Xüsusiyyətli heç kim kənardan mən Xüsusiyyətli olmaq istəyirəm onu fikirləşə bilər. Əgər Xüsusiyyətlilər səni seçmirsə, sən ola bilməzsən. Gəldilər, məni də oradan Salyandan seçdilər, hərbi hissədən. Orada boy, yəni ki, istərsən... Əlbəttə, boy hökmən, boy, fiziki hazırlıq, fiziki sağlamlıq, onlar hökmən rol oynayır. Əskərlər düzülür. Orada, məsələn, bir nəfər seçmə mən gəlmişəmsə, arxadan gəlirəm birinci boya görə. Sən, bir addım qabağa. Arxadaşlar azaddır. Bunlar getdi, bunlar gedəndən sonra birinci boya görə. Sonra deyirsən ki, bəs şeydir, ali təhsillər bir addım dala. Ali təhsillər, məsələn, əskər yaş qabaqca önəmli idi. Ali təhsillər həm biraz yaşlı olur axı əskər deyə biz gec gedilir. Deyirsən, ali təhsillər bir addım dala, ali təhsillər çıxdı. Məsələn, bir 50 nəfər seçmişsənsə boya görə, deyirsən ki, onlardan bir 3-4-ü çıxır yaşa görə. Ali təhsil oldu, getdi. Sonra evin tək olanları. Kim var? Bir addım dala, bir addım dala. Sonra ata, ana, başqa dövlətin vətəndaşı kim var? Hə, kim var? Axırı, mən məsəl üçün gəldim o boyda hərbi hissədən sonra 3 nəfər seçildik. Hə, 3 nəfər. Arxada, axıra bir 5-6 nəfər qalır, onlara deyəndə ki, şeydir, siz aparırıq xüsusiyyətli kurs keçməyə deyən ki, 2-3 il dala qaçmır, bir 3-4 dalın qabağa qoydu, üstə getdi. Çox həddindən artıq ağır olur. Hə, çox həddindən artıq. Məsəl üçün, məndə 3 nəfər seçdilər. Mən doğrusu hərbini fikirləşmişdim ki, gəlib hərbidə qalacam, ancaq bir həftəm qalmışdı. Cəmi bircə həftəm qalmışdı ki, mən uvolt olurdum. Mən bir ilin əskəri idim, biri 6 aydan sonra mənə gəldilər, apardılar oraya şeyə, kursa. İnanın ki, elə şey deyirdim, baxma da, indi priziflərim var. Onlar evə getmək üçün hazırlaşır, saç uzadan ki, forma yığdan ki, mən də oturmuşam belə, sinifdə qalan uşaqlar kimi, oturmuşam belə, gidəm ki, indi gəlib aparacaqlar, bir dəqiqə aparacaqlar. İnanın ki, bir həftə qalmış, apardılar məni kursa. Onda da evə də deməmişdim heç. Evə sadəcə məlumat vermişdim ki, mən biraz gec gələcəm. Dedilər, niyə? Dedim, nəsə bizim prizi gec buraxacaqlar da, yəni bu etabı gec buraxacaqlar. Bir dənə sualım var, sənin sözünü kəsirəm. Mənə çox maraqlıdır. Adam olur ki, məsələn, istəyir, ancaq gedir orada, gedir orada, məsələn, təlimə keçəndə görür ki, yoxdur, dözə bilmir. Çünki o orada adi... O qədər. Yəni, ora gəlir, orada, məsələn, anketi doldurandan sonra, sonradan deyir ki, mən istəmirəm, yəni, şey edirəm. Yox, orada adamlar var ki, məsələn, MBM-dən içəri girmirdi. Gəlirdi, MBM-dən içəri, əskər girmirdi içəri. Deyir, mən istəmirəm. Yəni, onu məcbur qolundan tutub içəri atmırlar. Yəni, ora elə bir yerdir ki, hə, ora elə bir Xüsusiyyətlilər seçim elə bir yerdir ki, yəni orada heç bir... Sən 2 dəfə, 3 dəfə dalbadal deyə gedən ki, mən istəmirəm, çıxıram. Təlimdə iştirak eləmə gedən ki, mən istəmirəm, çıxıram. Yəni, orada hər şey könüllüdür, hər şey. Hətta indi bunu qoyub ona keçirəm, orada məsəl üçün adi tapşırıqlara gedəndə belə komandir heyəti neçə dəfələrlə deyir ki, qardaş, bilsiniz, yəni kim istəmirsə getməsin. Gedib orada yollaşıb problem yaradacaqsansa getmə. Hətta Xüsusiyyətlinin özündə olanda belə orada dəfələrlə tapışırıqa gedəndə soruşurlar ki, mən tapışırıq ki, kim istəmirsə getməsin. Bu dəfə getməsin, gələn dəfə gedər. Yəni, gedirsənsə, arxada qoyma da. Əlbəttə, yəni gedib bu dəfə, ümumiyyətcə qorxmayan insan yoxdur. Düzdür. Qorxmayan insan şüuru cəhətdən bir az problem olanlardır, yəni. O, üzr istəyirəm, şeylər, şöyündə... Şizofrenik var. Hə, onlardır ki, onlarda qorxu olmur. Ancaq normal insan qorxmalıdır. Normal insan. Hər bir insanın içində? Hər bir insanın içində qorxu olmalıdır. Hətta biz Xüsusiyyətli olsaq da belə bizim içimizdə qorxu var. Sadəcə nədir? O qorxunu yenmək lazımdır. Sən o qorxunun yendinsə artıq sən o tapışırıq yerinə yetirəcəksin, layiqincə. Kursa gedəndə görürsən ki, səndən qabaq... 6 ayın orada dönəmləri var, baxırsan ki, hamısı arıq, 6 aydır orada kursdur. Mən oraya gedəndə ki, artıq kurs başlayan günü mənim prinsiplərim valid oldu. Fikirləşirdim ki, 1-2 gün qalım deyirdim, çıxarım da, görüm necədir bura. 1-2 gün qaldın, görürsən ki, məsəl üçün, düzdür, əziyyəti zadı çoxdur, həddindən artıq çoxdur. İndi mən bunun əziyyətini deyəcəm, mən kursa başlayanda 280 nəfərlə başladım. 6 aydan sonra 11 nəfərlə qutardım. İndi bu nəziyyətini özünüz fikirləşin. Yazarlı fikirləyin. Hə. Bunu ilk başlayan günlər dedim, 1-2 gün qalım çıxaram, 1-2 gün qalım çıxaram, belə-belə-belə-belə.
Bir de artık hiss elədim ki, həm vaxtım gedib, mən volt olub getməliyəm evə. Həm də ki, baxıram ki, mən bu işi bacaram da. Nə qədər çətin olsa, mən artıq bu işi bacaram. Əksəriyyət çətinlər keçmişdir. Hə, artıq baxırsan ki, yəni getdikcə zirvəyə doğru gedirsən də, o kursun qutaran vaxtları artıq zirvəyə çatır. Hə, baxırsan ki, məsəl üçün 280 nəfərdən baxırsan ki, günə 5 nəfər, 6 nəfər, 10 nəfər çıxanlar var. Hə, orada dəhşət dərəcədə. Çəkin nə qədər oldu? 6 ay ərzində nə qədər saldın çəki? Çox saldın? Yəni ki, çox, hə, oradan çıxanda aparıq bir şey idimiz. Evə gedəndə məni tanımırdılar ki, sən nə gündəsən belə. Orada olanda bildilər ki, sən orada xüsus təyinatlarsan. Hə, orada artıq olandan sonra bir həftə, 10 gün keçəndən sonra artıq zəng elədim valideynlərimə ki, bəs belə belə. Mən artıq hərbidə qalmışam. Biraz narahatçılıq elədilər, sonra atam gəldi yanıma. Dedim ki, bəs narahatım da keçə biləcəm. Həm atam ürək dirək verdi mənə, həm özüm baxmada o xidmətin içindəsən. Baxırsan ki, yəni sən artıq o birisilərə nisbətə, məsələn 280 nəfər varsa onun, məsəl üçün 100-dən, 150-dən yaxşısan. Fikirləşirsən ki, yaxşıyam, sən niyə keçməyim buna? Deyim, bu arada bu yol, özün seçmişsən bunu. Qardaş, Allah sizin canınızı sağ eləsin. Yəni, bugünkü günləri bizim dövlətimiz tam təhlükəsiz. Tam, yəni, elə bir ordumuz var ki. Yəni, biz rahat evdə oturmuşuq, düz deyə hadisələr olur. Gəncədə də oldu, Bərdədə də oldu, nə bilim, Xırdalana da atıblar. Yəni, bu hər an baş verə bilər. Biz ona hazır olmalıyıq. Və o ruhumuz var ki, deyir o söhbətdə, deyir, biz belə şeyləri görəndə qorxmuyoruz, biz qızışıyoruz. Ümumiyyətlə, Azərbaycan əhalisi qan görəndə qorxmuyor, qan görəndə naborot qızışıyor. Əskərlərə də deyəndə ki, məsələn, hərbiçilərimizə deyəndə ki, çox sağ olun. Onlar da bizə qeyd edirik, qardaş, biz orada, siz də burada. Yəni, bu birlik oldu ki, bugünkü günləri, biz onu irəliyə bildik də, yəni bu birlik olmasaydı, yəni bu çox çətin olardı. Biz o dəstəklə gedəndə maşınların sayın hesabı yox idi. Təşəkkür edirəm. Bir maşın, bir maşın. Sular. Əskərlərimiz. Bir maşın. Və ermənilər də bunu gözləmirdilər ki, belə də ki, erməni yox, bütün dünya gözləmirdi ki, biz belə azərbaycanlı olaraq biz özümüzü sübut elədik. Başqa ölkələrə baxırdıq, deyirdik ki, onların spetsnazı, onlar nə bilin, filan şey yiyirlər, filan, yəni ki, inanın ki, bizimkilər onlardan dala qalmır, naburut irəlidədilər. Menüda bilirəm ki, sizi hər şey hazırlayırdılar da, orada da. İlan əti var, tısbaq əti var, qurbaq əti var. Ən datlısı hansıydı? Tısbağa. İndi biz də əskərlik olmuşuq da, səhər, gün, orta, axşam yemək zadı var məsələn də. Orada nə tələkdir? O, həmin o menüdan olan yeməkləri menü şəkildə görür. Onlar yox, onlar ən çox təlimdə. Burada kurs müddəti, o kursu keçmək üçün onlar da önəmli şərtlərdən biridir ki, sən artıq sabah düşmən arxasını keçəndə bunları yeməlisən. Yəni, sən bu günləri kursda bunu yemirsənsə, sən artıq bizə lazım deyilsən. Sən səhərisi gün düşmən arxasını keçəndə, sən orada öləsən. Onun üçün sən onu burada yeməlisən ki, bilək ki, sən həqiqətən bunu yiyə bilirsin. Yaxşı, yeməkdən başqa hansı o kurs vaxtında ən çətin o sınaqlar nə idi? Bilirəm ki, orada xüsusi gedir orada. Ən çətin sınaqlardan, məsəl üçün, cəhənnəm həftəsi deyilən bir şey var. Cəhənnəm həftəsi nədir? Cəhənnəm həftəsi gecə yatdığın yerdə girirlər içəri avtomatla, xalastoy mərmi ilə, PK ilə girirlər içəri. Gecə yatdığın yerdə bizim dudur, atdılar qulağın dibində. Şimdi xəbəriniz kimi? Heç bir şeydən xəbəri yox. O tədəfəz olan vaxtlardır. Hə, artıq o cəhənnəm həftəsi deyirlər ona. Baxırsan ki, artıq sən yuxudan durduğun altda əyini geyinməyə fikirləşmirsən. Fikirləşirsən ki, görürüm, qapıdan mı çıxacam, pəncərədən mi? Qapıdan çıxanlar var idi, pəncərən sırıb, qırıb çıxanlar var idi orada. Yəni, o momentin təsəvvürlə ki, gecə... Hə, həmən qaçmalısın oradan, həmən.
canını qurtarmalısın. Sonra məsəl üçün cəhənnəm öhdəsində var ki, məsəl üçün aparırlar bizi yeməyə, deyirsən yeməyə gedirsən. Qalxırlar, qaldırırlar ki, otur, nuş olsun, sağ ol, qalx çöldə düzül. Doydunuzmu? Bəli. Kim orada yox deyə bilər ki? Heç kəs. Sonra o sorğulama həftəsi deyilən bir şey var. Sorğulama həftəsində məsəl üçün aparsan meşəyə buraxırlar səni. O meşədə artıq səni tapşırıqlar verirlər, sonra tapşırıq yerinə yetirirlər, sonra artıq orada erməni ilə biz erməniyi, onlar da müsəlmanlar bizi tuturlar, əsir götürürlər, başlayırlar orada səni sorğulamağa. O sorğulama müddətində sən artıq deməməlisən kimsən, hardan, nəsə gəlmirsən. Yəni, özdə özündən artıq fantaziyalar uydurmalısan. Düzdür, səni sorğulayan sənin yollaşın da, səndən bir-iki dönəm qabaqışı kursdur. Sənin xəbərin yoxdur ki, sorğulamadır da yəni? Hə, yox, sənin xəbərin yoxdur. Artıq tutulanda bilirsən ki, sən ucə sorğulamadasan. Hə, yəni ki, o, tutulanda, mən görmüşəm onu. Hə, tutulanda bilirsən ki, artıq sən sorğulamadasan. Əli qolu bağlı. Məsələn, mən 3 gün qolu, gözü bağlı qalmışam. 3 gün əli qolu, gözü bağlı qalmışam. İnanın ki, o 3 gündə fikirləşmişəm. Görün, mən indi əlimi açıb qaçsam, çöldə gündüzdüm yoxsa gecədim mi? O gecəni gündüzü qarışdırmış. O qədər yan adam başı qarışır, o qədər yan. Ağlıva gəlin ən çətin iş orada əziyyətləri sənə verirlər. Ağlıva gələn nə varsa odur. Ancaq birinci qeydə aparanda deyirlər ki, sən aparırıq hansı bir tapşırıq yerlənməyə. Siz də gedirsiniz sonra ki, yox tapşırığa gedirsiniz də. Bu momentində alırlar sizə. Tapşırıq yerinə yetirdiyin müddətdə indi bir dənə tapşırıq olmur. Sən bu tapşırığı yerinə yetirsən, buradan ofisinə göndərirlər, ofisindən ofisinə göndərirlər. Artıq planlayırlar, səni bir hansısa bir tapşırığın önündə qarşılayırlar. Sən də orada başa düşməyəsən ki, yəni bu hazırdır. Orada sən ardın neçə dənə tapşırıqla yerinə yetirmişsən təlimdə. Baxırsan ki, yəni normaldır, yəni hər şey öz yolunda gedir. Artıq səni yolda qarşıladığını bilmirsən. Bu momentdə də? Tutduqları anda bütün əlindəki verişi, hər şeyi alırlar, ayaqqabının iplərini çıxardırlar. Əlin qolun bağlı, gözün bağlı, aləm qarşı bir-birdir. Həmin adamı tutan adamlar da sənə 3 il, 4 il qabaq olan adam, hansı ki, o vaxtı ikən həmin o prosesi keçiblər. Mən özüm o kursda iştirak eləmişəm, sorğulayan qismində. Sorğulanan yox, sorğulayan qismində olmuşam. Yəni 2014-cü ildə. Mən kimi... Prosta onu keçəndən sonra özün onları yerləyir. Doğru, orada olanda əlbəttə o adama çox acıq gəlir, yəni qıcıq gəlir ki, o da mən döydülər. Can şirin şeydir, adama bir ağac dəyəndə belə incidir. Artıq onu oradan keçib gəlib üstündə müəyyən bir müddət keçəndən sonra artıq o sənin üçün bir xatirə olur. Deyirsən ki, yəni bu yaxşı ki oldu. Özü də bilmədi. Yaxşı ki oldu, bari bir deyiləcək bir sözümüz var ki, biz də onu keçmişik. Məqsəd nədir, bilsəm, qırdır. Gəl reallığı danışaq ki, sən sabahları ermənin əlinə düşsən, sən orada hər şey eləyəcəklər. Hər şey, qardaş, hər şey. Orada realını eləyəcəklər. Bunu eləyən sənin yollaşındır. Ancaq orada düşmən aranı keçəndə onu sənin realını eləyəcəklər. Və sən orada elə eləməlisən ki, sən sağ qalmalısan. Sən düşmən əlinə keçəndə, niyə görə deyirlər ki, məsələn, bizə öyrədirlər, deyir, düşmən əlinə keçəndə özünü şey göstərmə, özündən razı göstərmə. Özündən həmişə nə vaxt razı göstərərsənsə döyüləsin. Və nə qədər çox döyülsən, bir o qədər sənin ölmə şansın çoxdur. Özün, məsələn, nə boyda yeşəd olsan, nə boyda şey də olsan, fizika hazırlıqlı da olsan, sən düşmən əlinə keçdiyin anda özü bir sənətə halsız göstərməlisən ki, o da səni vurmasın ki, hələ bu onunsa ölüb də, bir ikisini də vuracaq, mən öləcəm. Və nə eləməlisən, baxmalısan, şans düşdüyü anda qaçmalısan. Özü elə göstərməlisən. Onun üçün də bax, həmin o şeyləri biz də eləyirlər. Qabacdırdan, yəni ki, həmin o prosesdən. Ki, psixoloji hazırsan bu kursa, yoxsa elə belə özün üçün klonluq mu eləyirsən, burada əl qol bağlısan, durursan, görüm səhərsin, düşmən əlin keçəndə nə eləyəcəksən? 280 nəfərdən 11 nəfər nə deməkdir? Yəni o içində daxil edir. Çox həddindən artır. Hər bir adım çətinlik keçəndə nə qədər adam çıxır, bir adım çətinlik keçəndə nə qədər adam çıxır. Artıq oradan qutardıq, gəldik, xüsusiyyətli qüvvələrə gəldik, qüvvəyə gələndə baxırsan ki, hamısı yekəpər adamlar, bağlar, saqqallar, bazıburtlu adamlar var. Sən artıq onların içində düz kursda belə-belə hərlənsən ki, hə, mən kursu keçdim belə-elə. Özündən razısın, gəlində görürsən ki, yox, bura sənin yerin deyil də, biraz qısal, biraz qısal.
Baksana burada yaşlı adamlar var, xidmət eləmiş, döyüş görmüş. Neçə illə oranın qurucusu olanlar vardı orada. Ki gəldik bir yerə düşdü, bir qrupa düşdü, artıq orada deyirsən ki, burada mən gəncəm. Baxma, kursu qutardın sən, ancaq burada gəncəm. İnsan adi orta məktəbdə oxuyanda belə yollaşlarla, tacişlərlə də küçədə oynayanda Erməni Müslüman davası oynamışıq da, inanımız kənddən gələn, o qədər oynamışıq ki, mən fikirləşirdim ki, mən xristiyanatlara getsəm, o həmin o fikirləşdiyimə daha tez satarım. Çünki bu xristiyanatlıdır, bunun tapışırığı sərhəddən o tərəfədir. Hər kəs istəyər ki, erməni öldürsün. Mən fikirləşirdim ki, mən ona daha tez gedib satacağım. Və peşmançılıq olmadı ki, indi bugünə kimi et vaxt olmuyor ki, yəni o sınaqlarda, cəhənnəm həftəsində, yaxud da bu sorğu-sual həftəsində heç o 3 gün orada durmuşdun. Heç bir şey, hətta tək oradan yox. Məsələn, bu günləri mən artıq qaziyəm, gözümün birində problem var, qolumda qəlpələr var, sol ayağım dizdən aşağı itirmişəm, bədəmdə 300-dən çox qəlpə var, inanın Allaha ki, ona belə peşman deyiləm. Neçə dənə qəlpə var? Bədəmdə 300-dən çox qəlpə var. Kursu keçəndən sonra? Yəni, ilk tapışırığın nə oldu? İnsan öldürmək çox çətin bir şeydir, çox həddindən artıq. Gəl, adi öz həyatımızı, gördüyümüz həyatı fikirləşək ki, televiziyalara, kriminal hadisələrə baxırıq da, məsələn, orada görməmişik ki, məsələn, normal bir düşüncəli insan, normal necə? Yəni, sakit beyinlə kimsə kimisi öldürsün, heç vaxt. Ya avtomobil qəzası olub, riski kimisə çıxıb vurub, öldürübdür, ya davada olubdur, hirsli beyində deyirlər ağıl olmaz, ya davada o əsəbləşib, hirslənib, öldürübdür, sonra peşmançılığını çəkibdir, bəli, ya çıxılı olubdur, ya hallı olub, ya çəkib, içib, yəni normal düşüncəli yolda, küçədə getdiyin yerdə kimsə bıçağı çıxarsın, kimsə vurmasın. Milyonda biri olan şeylər bunlar. Məsəl üçün, mən özüm ən birinci vurduğum erməni zabit olub, snayperlə vurmuşam. Öz səngərimizdən durub, erməni əssəngərində ən birinci snayper vurmuşam, post komandiri vurmuşam snayperlə. Orada tapışırığa götürmüşdük, qış vaxtıydı. Bu birinci tapışırığım? Bu ən birinci tapışırığım oldu mənim. Qış vaxtıdır, tapışırığa götürmüşük, snayper tapışırığını götürmüşəm, uzanmışam, altıma palaz falan salmışam, snayperin gecə görüşünü uzanmışam. Məsafə var ardısa bir 300-350 metrə, bax belə məsafə var. Snayperin hamısını gündüzdən şey almış, sıfırlamışam, eləmişəm, tam hazırdı. Görən hədəfi anında vurmağa hazıram artıq burada. Gecədir, saat artısa 1-2 işləmiş, kişinin yarısı belə olar. Qar yağıbdır, üstümə ağ maskalat atmışam, altıma palaz falan uzanmışam. Bir xeyli vaxtdır artıq buraya uzanmışam. İnanın ki, o qədər üşüyürəm, o qədər üşüyürəm ki, donmuşam da, rəsmən donmuşam. Barmağımı alıram belə ağzıma, barmağım qızır, bu barmaq ki, tətiyi hiss edeyim. Barmaq qızır, tətiyi hiss edirəm, deyirəm, indi hiss edirəm, indi çıxan olsa vurarım, çıxan olsa vurarım. Deyib ki, bu bizim postu, bu tərəfdə də erməni postudur. Mən bizim postum biraz 50-60 metrə sol tərəfdə uzanmışam snayperinin. Məsələn, elə oldu ki, onlar bizi atası oldu, bizim buradan əskərlərimiz onları atdı, bir gün civarı atışma oldu. Atışma deyəm ki, yəni sadəcə onlar çıxırlar, atdılar, gizlənilər bizim üçün buradan atır. Mən də burada uzanmışam, bir də gördüm, burdan kimsə çıxdı, bir nəfər. Bilmirəm də, bu zabitdi, əskərdir içində, ancaq baxıram ki, bir az gövdəli adamdır, iridi. Çıxdı, əlini qoydu, belə bizim posta baxır. Mən də bununla tam üzbəyüz uzanmışam. İnanın, pirseli qoydum bunun üstünə, bu araya çıxdı, mən pirseli bunun üstünə qoydum, bir dəqiqə çəkmədi, yəni ani olan bir şeydir, oraya çıxdığından mən bunu görürəm, çıxdığından snayperi qoydum bunun üstünə, ondan qalıb başqasını izləyirdim. Gördüm ki, bu kimsə çıxdı bir şeyin yerdə, hə, çox rahat çıxdı. Çıxdım, pirsəlim qoydum, dəqiqə çəkmədi ki, məndən bir tər gedir, bir tər gedir. Sən qızışdım. İnanın ki, bir tər gedir ki, tərirəm, binokonisi buxarlanır, binokonisini silirəm, təzdən bir də baxıram. Hədə nişancağı qoymuşam düz bunun sinəsində, yəni başından da nişan alsam vuraram. Bu sadəcə sinəsindən qoymuşam ki, yəni 100%-də dayanıb getdi. Qoymuşam sinəsinə, məndən bir tər gedir ki, baxma da, düşməndir, doğru onu başını kəsmək, öldürmək bizim borcumuzdur, düşməndir, ancaq insandır.
bayaq danışdığımız mövzu. Hə, insandır. Yəni insan çox həddindən artıq. Artıq o çıxdı, oraya çıxdığıyla qoydum belə, mən bunu vurum, dedim yox, vurmalıyam mən. Bunun üçün türklər demişəm, bunun üçün görevləndirilmişəm. Artıq onun sinəsindən nişan aldım və vurdum. Vurduğumla bunun yanındakılar, hansı ki biz tərəfə atanlar, avtomatik məni gördülər. Atanda silahın ağzından alov çıxaraq, gecə vaxtıdır. Silah alov çıxdığında məni gördülər, başladılar, mən atın silahımı götürdüm, çöktüm şeyə, səngərlisinə. Bir nəfər oradan bizim əskərdən biri gəldi, bəs yola işte, sizə nəsə vurdular, nəsə oldu sizə deyirəm, yox deyir, bəs nərəlti səsi gəldi, deyirəm, o tərəfdəndir. Önərəndi, sakitcə sürünə-sürünə getdik posta səngərin içinə. Səhər boyu bizim komandar heyəti zəng vurdu ki, bəs filan posta kim olub, dedim ki, bəs mən, dedi ki, bəs şeydir, erməni zabiti vurmuşsan, təbrik edirəm. Özə birinci olaraq? Ən birinci erməni zabiti vurmuşam. Hə, ondan sonra başladı, tapşırıqlar başladı. Ondan sonra ən yaxın vurduğum erməni əsgəri, ən yaxın vurduğum əsgəri avtomatı qaldıranda, avtomatımın lüləyi onun burnuna dəyirdi az qala. Yəni o qədər yaxından vurmuşam. Onu o qədər həyəcan keçirməmişim, əksinə onu vuranda əz alırdım. Fürsət də düşmüşkən qoy, buradan bütün xalqımızı təbrik edirəm, millətimizi təbrik edirəm. Sağ olsun prezidentimiz, sağ olsun ordumuz ki, bizə bu qələbəni yaşatdılar. Valla. Necə dediyim ki, bugün artıq o qələbə var deyə biz buradan döyüş yolundan doğrusu, bu qələbədə iştirak eləyə bilməmişəm deyən doğrusu utanıram. Valla. Mən burada məsələn Fərəhlə danışa bilmirəm ki, mən doğru bu qələbə olmayana qədər Fərəhlə danışırsan ki, mən belə elədim, artıq ondan danışmaq olmur, inanın ki, olmur. Çünki onlar əsl qələbəni yazanlar o yoldaşlar oldular orada, öndə oldular, onlar oldular. Qələbənin doğru, onun qığılcımını biz elədik, qığılcımını biz buradan qığılcım vurduq, onu partladan onlar oldu orada. Qismət, Allah, yəni o qismət olan Allah, qismət oldu. Bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, qoy bütün şəhid anaları bizim sevincimizi bağışlasın. Valla biz sevinirik, şəhid, ancaq şəhid anası görəndə kədərlənirik, şəhid ailəsi görəndə, şəhid evladı görəndə kədərlənirik. İnanın ki, kədərlənirik. Valla onlar da, əksinə mən deyərəm ki, məsələn, onlar da sevinsinlər ki, onların evladları tarix yazdı. Hansı ki o tarixlər ki, indən belə 100 illərlə danışılacaq. Hansı ki onun tarix ki, onun həmin o şəhid ailələrin evladları, nəvələri, nəticə, kötücələri belə deyəcək ki, vaxtı ki, mənim babam bu qələbədə döyüşdə iştirak edibdir. Mən özüm 2015-ci ilin aprel ayının 21-dən 22-sində keçən gecə yaralanmışam. Tərtər qapanlı istiqamətində. Tapşırığa getdik, ön xəttdə. Getdik qapanlıya, oradan tapşırıq yerinə yetirməyə gedirdik. Əlbəttə, başqa bir tapşırıq vardı, onu da alınla gedirdik. Oraya getdik, neutral zonadır, neutral minal sahədir. Minal sahəni 3 gecə açdıq. Bəlkə kimlərsə baxıb deyər ki, yəqin məsafə uzun olub deyə, məsafə zədə uzun deyildi. Buradan baxanda görsənirdi o. 400-500 metrə maksimum. Yaxın bir məsələ. Sadəcə aprel ayı olduğu üçün o göy otların təzə-təzə qalxdığıdır. Fikirləşəndə də ki, biz artıq o neytral zona gedirik, ora tapdanmamış torpaqdır, kübrəli torpaqdır, orada ot, məsələn, kənarda ot bu boyda olanda orada ot bu boyda olur. Bunları nəzərə alaraq gedəndə kimsə artıq deyir ki, hə, yəni onun üç günə getmək olur. Yaz vaxtlarıdır, yağışın yağan vaxtlarıdır. Hə, təbiyyət zədə ona şey elərdi, yəni mani olur hər şeyə. Üç gecə neytral zonu açdıq, üç gecə. Üçüncü gecə çatdıq oraya tezdən. Tezdən çatdıq oraya. Çatanda səngərdən səs gəldi. Səs gəldi, qrup komandirin vardı, kapitan Məmmədov Elvin, o da hal-hazırda indi bu deyə qazidir. Allah kömək olsun. Amin. Ona nəsə qrup komandirinə dedim ki, bəs qabaqdan səs gəlir. Dedi ki, iki nəfər struzi ilə keçsin qabağa. Yəqin patroldur, səngərlə hərəkət edir. Onları vurarıq, üstündən aşıb keçəri tapşırıqın dalından gedərik. Nəsə, bir mən keçdiyim struzi ilə, bir də məndən başqa bir nəfər yoldaşımız var. O da hansı ki, bu döyüşlərdən də yaralanıb, da Allah ona da şəfa versin. Bir də həmin o yoldaş keçdi qabağa. Gəldik səngərin tinindən baxanda, obşu 11 nəfər keçmişdi o tərəfə. Səngərin tinindən baxanda gördük ki, artıq orada
2 nəfər deyil, orada 7 nəfər var. Postun qabağında durub bir-birindən söhbət edirlər. Biz oraya çatmışıq saat 6-nın yarısı, 6-ya qalmışsa, bax belə olardı. Çatını gördük, söhbət edirlər bir-birindən. İkisi bizə yaxındır. Üçü ortadadır, ikisi də biraz o tərəfdədir. Bizə yaxın olan tayini yandaşı yoldaşı deyim ki, bəs bunu susturucu ilə vuraq. Arxadaşlar bilərlər, atışma düşəcək. Bilməz daha yaxşı, arxadaşlar da susturucu ilə vuraraq. Bizə yaxın olan tayini susturucu ilə vurduq. Susturucu ilə vuran kimi, təbii ki, bunun əlində silah, başında kaska. Susturucu ilə vuran kimi bunlar yıxıldı. Yıxıldığı anda səs küyü düşdü, arxadaşı 5 nəfər duyuq düşdülər. Atışma başladı. Biz 2 nəfər, onlar da qalıb 5 nəfər. Bu necə idmanda, nə bilim, adi o küçədə, döyüşdə, zadda deyilərə birinci vuran qazanır. O qaydada birinci biz vurduğumuz üçün üstünlük bizdə oldu. Biz o 2 nəfəri vurduğumuzdan əl qumbarası atdıq, hücum, tab-tab, hərəmiz bir tərəfdən kimiz sağ-sol getdik. Biz birinci qumbara atıldı, birinci gülləni vurduq. Qumbaranı atdığımız anda bizə məlumat verdilər ki, bəs arxaya çəkilin, onlara kömək gəlir. Arxadan, uzaqdan, onlara artıq atış-atışı kəmək gəlir. Nəsə, atdıq, indi mən bu danışdığım ola bilsin, bir neçə dəqiqə keçsə bilər. Bunlar orada ani olan bir şeylərdir, ani. Yəni, gözü açdın, yumdun, artıq qərar verdin ki, bunu eləyirsən, bunu eləyirsən. Güllən ikisini vurduq, obisləri əl qumbarası atdıq, sonra iki dənə güllə atdıq, biraz irəllədik. İrəllədik. Avtomatik bizə dedilər ki, bəs kömək gəlir, çəkilinlər, hə, dala çəkilir, avtomatik o bizi tapışırıq qaldı. Atment oldu, burada aşkara çıxdıq. Arxaya çəkilin dediyimiz anda fikirləşdim, baxdım ki, qabaqda 3 nəfər meyit var üst-üstə. Yamdaşına dedim ki, məni qoru, bunlara kontrol atışı vurum gəlim. Kontrol atışı da nədir? Kontrol atışı döyüşdə olduğum müddətdə baxırsan ki, düşmən əskəri. Buradan qurşaqdan aşağısı yoxdur, qolu buradan yoxdur, bağırsağı çıxıb ölübdür, ona belə başından vurmalısan ki, bu 100% ölübdür. Az mı olubdur ki, məsələn, buradan aşağısı olmayan kaleskada dirildibdilər, qolu olmayanı dirildibdilər, salatı olmayanı dikibdilər, sağaldıblar. Bu yarımçı olur da. Yarımçı olur, ancaq beyin işləyir, o səhərsi gün gedib orada informasiya ötürə bilər, kimisə yetişdirə bilər, bəhrəsi olar. Onların əllərinin bəhrəsi daha çox olur. Çünki bilirlər ki, ancaq buna görə, yəni ki, hocaların... O daha çox. Bunu kontrol dedim ki, məni qoru, bunlara kontrol atışı vurum, qaydım, onsuz da qaydırıqda dala. Dedi, get. Məsələn, uzandım, yaxındır, bir 3-4 metrədir. Uzandım, ücə səhər açılır, 6-ya qalmış, 6-ca dolar. Uzandım, yenə getdim, mən getdiyim müddətdə də aralıdan bir nəfər bizə qısa qatarlı, bir kimsə gizlənib, çıxır, dırıl atır, gizlənir, dırıl atır, gizlənir. Oradan kimsə çıxır, atır, bizə gizlənir, atır, gizlənir. Uzana-uzana getdim, sürünə-sürünə getdim ki, həm də bundan özümü qoruyum da. Ona əl qumbarası atdım. Gördüm, aralıda da çıxır, atır, bir dənə əl qumbarası atdım. Biz gedəndə çox qəlpəli qumbara aparmıraq. Fıqas, səs bombası kimi qumbaralar aparırıq ki, partiyanda onun qəlpəsi bizə və yaxud yollaşlarımıza zərər verməsin. Onu atan sənsən. Döyüşə tapışırıqa gedəndə elə tapışırıq olur ki, məsələn, indi biz səngərdək, elə tapışırıqımız olur ki, düzənli ərazidə olubdur. Sən əl qumbarası atırsan, səndən 10-cu adam, nə bilirsən, qumbara atdın, səsdən, küydən, heç kim bilmir axı. Sən əl qumbarası atdığın yerdə bəlkə avtomat atır, eşitmirsən ki, əl qumbarası deyirsən, bəlkə o eşitmir. Və partiyanda gedir, ona da dəyir, hə? Onun üçün də həmişə aparanda fuqas qumbara aparırıq ki, yəni atdığın yerdə ona düşmənə ziyan versin. O qayda da o qısa qatarla atana, ne bilim, qısa qatarla atırdı, buna əl qumbarası atdım. Bu əl qumbarası gedib bunun yanına düşməyib. Bundan biraz kənara düşüb də, bəxti gətirib şərəfsizi. Kənara düşüb partladı, nəsə, yenə görsən atır, buna deyim ki, məni qoru, bunları kontrol atışı vurum, qaydım tezcə, dedi, get. Sürünə-sürünə getdim, ikisini vurdum. Birini vurmaq istəyəni gördüm, bu can verir. Fikirləşdim ki, bu ölməyib da hələ. Dedim, bunu biraz darta-darta aparam, məndən arxada 9 nəfər durur. Səngərdə, kində gözləyirlər bizi. Dedim, mən bunu 5-6 metrə bu tərəfə dartıb gətirsəm, yollaşlara deyən ki, bunu hop götürüb aparacaqlar da, soyundurub aparacaqlar. Həm bu atandan biraz çəkindim ki, baxmada çıxır, atır, çıxır, atır, birdən görər, məni vurar. Həm
tez-tez deyirlər ki, nə oldu, çıxın, radiostansiyanın arkadaşları çatdılar. Həm də ki, dedim ki, mən bunu biraz dağıtım da, üstünü yoxlamaq saat bunu artıq vaxt aparacaq. Hı-hı. Bir də baxdım ki, bu artıq şeydir, can verir də, rəsmən ölürcə bir şey qalmayıbdır buna. Bunun boynunun burasından tutdum, özüm sürünürəm, əlimdə silah. Bunu da dalımıza gətirdim. Bir dəfə gətirdim, biraz qabağa gəldim. İkinci dəfə dağıtma üçün günün nəsə çıq gələdi. Çıq gələdiyim vaxtı çevrildim dala. Burasından tutmuşum, böyle arxaya çevriləni gördüm, bu qumbaranı çıxardı cibindən. Halqanı taxıb barmağına, əl qumbarası da burada o yüzündə. Beləcə durur, bu qayda uzanıb belə yerə. Sadəcə indi bunda taqət yoxdur ki, bunu biraz qabağa atsın ki, mənim baş səmə düşsün, mənim məhv eləsin. Qumbara əlində halqanı taxıb, bunu da çəkib, beləcə, bax, beləcə durur, bu qayda durur. Iqqıl deyir. Səsi eşitdim. Hə, mən səsi eşitdim, hə. Arxaya baxanda gördüm, bu qumbaranın halqanı taxıb, əl qumbarası da bunun əlindədir. Artıq çəkib, bu çıqqıltını eşitdim. Çevrildim, bunu buraxdım. Boynunu buraxdım və bu sol ayağımla bunun başına bərk vurdum ki, bu özünü itirsin, atmasın qabağa. Bir də mən qalxana yaxın atar qabağa. Bu atdığından 1-2-3 partladı bu. Məsələn, bərk vurdum bunun başından, vurduğum anda bu belə bu qədər uzan. Vuran kimi əlindən çıxdı buradan. Bunları buradan çıxdı, onun dığıranı düşdü boynunun burasına. Boynunun burasına düşdü, ayağımı dirədim bunun başına. Başına, iki pəzəvən gibi bir şey. Dirədim başına ki, bundan təkən götürüm, atdanım qabağa, tutmasın məni. Özü də yekə bir şeydir, yekə. Özü, hə, zivirdir özü. Özü indiki rəxmənəm, indiki mən. İndiki mən. Ayağımı dirədim, elə tullanmaq istəyəndə partladı. Partladı onunla bunun başını üzdü. Başını üzən kimi ayağım çıxdı boşa. Tam təkan verə bilmədim, da ağırlığımı sala bilmədim. Çıxdığında mənim tutdu qumbara. Düz ayağımdan tutmuşdu, düz gözümə qədər. Splaşını. Nasıl mən qaldım yerimdə belə bu qayda. Qaldım belə, nə qədər istəyirəm ki, gözümü açam. Qaldım belə, arxadaşı yoldaş məni görüb, naxadi obislərə xəbər verib ki, bəs natiq yaralandı, gəlin kimi. Onlar da gəldilər hamısı yanıma. Çatan ki, mənə ağrı kəsisi vurublar, morifə. Ki, özümdən getməyim də, özümün gün. Məsələn, ağrı kəsisi vuruldu, biraz özümə gəldim. Sadəcə indi taqət yoxdur ki, gözümü açam. Bu qayda uzanmışam belə. Nə qədər istəyirəm ki, gözümü açsam, əlimi tərpənə bilmirəm ki, tərpənə bilmirəm də, insan nə qədər yorğun olanda olur ya, lap yorğun olsan, sutqalarla şey, oyaq olursan, şey. Hə, yəni o yatanda ki, necə yorğunluq olur, bax, o qayda məndə sanki yorğunluqdur, heç hiss eləmirəm, sanki yorğunluqdur. Elə isim, heç bir şey hiss eləmirəm, hələ ki hiss eləmirəm, uzanmışam yerdə, hiss eləmirəm, bir də onu hiss edirəm ki, tərpənirəm, belə-belə tərpənirəm, kimsə əlimi qaldırır, qolumu qaldırır, ayağımı qaldırır. Sən demə, yollaşlarım çatan ki, mənə ağır kəsisi vurublar, morfin. Morfinlə ən narkotik tərkibli ağır kəsisidir. Ondan vurublar, 2-3-də ondan vurublar. Artıq mən ayılmışam, şokdan çıxmışam, özümdəyim. Sadəcə taqət yoxdur ayılmağa. Bunlar da baxırlar ki, mənim ən yuxarıdakı qəlpə burandadır. Buradan tutmuş əlimin burasını, splaşını ağım tabanıma qədər hər yerimdən qan axır, hər yerimdən qan axır. Bunlar da qaldırıb baxırmış ki, görəm, harada sınığı zadı vardı, dağılan yerini, qan axan yer olur, suyu cızıqmaq olur. Oram buram qaldırırlar, sarıyırlar hamısı. Mən də bu qaydayım, bax qaldırırlar indi. Sanki heç nə hiss eləmirəm. Sadəcə qulağımda gürültü var. Bir anlıq elə bildim ki, əsir düşmüşəm. Dedim ki, hə, naxa dedim ki, la, mənə aparırlar. Mən əsir düşmüşəm, məni də arda-arda aparırlar. Əlimlə belə axtardım ki, silahımı tapım. Çevrilim, həm bunları vururum, həm özümü. Əsirlik çox pis şeydir, qardaş, çox həddindən. Yəni, orada səngərdə ölərəm, şəhid olaram, ancaq əsir düşmərəm, heç vaxt. Əlimlə axtardım belə-belə silahımın qundağı keçdi əlimə, qaranlıqda. Bunu istədim ki, dartam, çevriləm. Deyirəm, Allah Taala bəzənilib ki, çəkilmiş ki, Allah Taala yaxşı ki, mənə o güc-qüvvəti vermədi. Mən bəlkə də orada özümdə olmağım vaxtı avtomatı bərk çəkib çevrilərəm, özümdə bunları da vurardım, əlimdən xata çıxardı. Yəni, Allah qurumum, Allah Taala orada da bir daha məni saxladı.
Əlimi attım avtomatın qundağı keçdi əlimə. İstəyirəm ki dartam da asta-asta gətirmək istəyirəm. Gördüm kimsə tutdu biləyimdən avtomatı əldə əlimdən. Silahımı aldı əlimdən. Artıq mən ayılıram da getdikcə özümə gəlirəm. Gördüm ki yox hiss elədim ki bu bizimkilərdir. Dedilər artıq narahat olma. Narahat olma. Biz səni aparıcı burada artıq. Sanki özümü dəmiz şey elədim də rahatlandım ki şükür ki özümüzünkilərdir. Mən qoydular nasıl ki ya. Keçirdilər bu tərəfə. Bu izə keçdiyim anda yenə özümdən getdim. Bir də 4 gündən sonra ayıldım ki papalın qospitalında. 4 gündən sonra. 4 gün yatmışsan? Hə, 4 gün ancaq komada olmuşam. 4 gündən sonra ayıldım ki başımdan tutmuş, başım da yaralanmışdı. Orada yıxılan dəymişdi. Başımdan tutmuş düz ayağıma qədər bütün hər yerimi sarıyıblar, dümağ apağa. Ayıldım bir dənəcə həkimə dedim ki, mənə nə olub, dedi, narahatım. Mən ayıldım. Məsəsirən biri məni gördü. Gördüyü anda ofisləri gördüm, həkimi çağırdı. Həkim qalxdı, qalxdı elədi. Hamısı yığıldı başıma. Dedim ki, mənə nə olub? Dedi ki, narahatım mı? Dedi, yaxşısan. Dedi, ayağın bir balıcı dedi, şey olub, çıxıb. Zədənənim. Dedim ki, yaxşı, dedim, nə vaxt qalxacam? Dedi ki, tezliklə qalxarsan. Ayağın olmadığını məlumat verməmişdim. Yox, heç bir məlumatım yoxdur, heç nədə. Təzim bir də yatdım, səhərsi günü, bu dəfə özüm yatdım. Yuxum gəldi, yatdım, səhərsi günü təzdən ayrıldım. İnan ki, mən o minvalla 2 il yataq xəstəsi oldum. 2 il. 2015-dən 2017-də qədər yataq xəstəsi oldum. Qalxırdım, qismən qalxırdım. Həyət vazlı gəzirdim, yenə uzanırdım. Bir il əməlli başlı yataq, yeməyimi, içməyimi, suyumu, hər şeyim yataqdır, bir il. Bir ildən sonra bir ili kastellə bir az gəzirdim, ayağa dururdum, tez otururdum, uzanırdım, bir il oldum. Bir ildən sonra artıq asta-asta gözüm belə olmazlar. Yəni, psixoloji başladım. Hə, özüm-özümü müalicə elədim özüm-özümü. Ya artıq şükür Allah bu deyil. Özəl ki, sən bizlənsən, yəni tanış olmuşuq, yəni bugünkü gün hər işdə bir xeyir var və gözəldir ki, bu günləri də gördün. Bir ağla danışdığım söhbət var idi ki, bir müharibə 44 gün gedirdi. Yəni ki, qardaş Türkiyənin, bir də başqa ölkələrin də, hanı ki, sadalamağa ehtiyac yoxdan sonra ölkələr də bizə dəstək olublar hamıdan. Yəni ki, Allah razı olsun. Əsas olaraq bizim Türkiyə qardaşlarımız o PUA-ların bizə dəstəyi böyük oldu. Hansı yerləri biz nə qədər yerə əldə... İtqovanları və mən nəyə qeyd eləmək istəyərdim ki, məhz Şuşa əməliyyatına. Şuşa əməliyyatında bizim xüsusi təyinatların əməyi böyük oldu. Yəni ki, ordumuz nə qədər güclü olsa, nə qədər sənin kimi oğlanlar, bizim oğullar bizim ordumuzda olsa inşallah və yetişsələr o qədər də bizim üçün yaxşıdır və xüsusi təyinatların və ümumiyyətlə ordumuzun o Şuşada, yəni Fransa prestası və bütün dünya qeyd edib ki, PUA deyirdiniz. Yəni ki, müharibədə PUA da olub, tanklar da olub, yəni çoxlu itki sayılıb, bizim şəhidlərimiz də olub. Yəni müharibə şəhidsiz mümkün deyil olsun. Hücuma gedən tərəf həmişə itkiləri çox olur. 44 gün ərzində 4 ilə 5 ilə alınan torpaqları 44 günə qaytarmaq o hər ölkənin, hər prezidentin yəni işi deyil. Və bu məsələdə xüsus təyinatların çox böyük rolu olub ki, Şuşa vuruşlarında bizim problemlərimiz, yəni ki, çox əngəllərimiz çox olub. Ümumiyyətlə, o təpə olduğuna görə, dağlıq olduğuna görə. Danışırlar deyil, oraya ancaq iplə çıxırmışlar Şuşa. Şuşanın bizə olan hissəsi dağlıq olduğu üçün, orada texnika ancaq bir yol var. Şuşanın hansı ki, Ermənistanda olan tərəfindən gəlib, oradan gələsiymişlər. Ermənilər də həqiqətən bizi o tərəfdən gözləyirmişlər ki, indi bunlar buradan gələcək, texnika ilə, tanklarla, toplarla, qatarla gələcəkdilər. Bunlar da bizi rahatca ovlayacaqdılar. Sağ olsun, bizim doğrusu indi bu dəqiqə, bu qələbə vaxtı orada ayrı seçkili eləmək başqa əskərlərimizin haqqına girmiş olaraq. Onlar bizi bağışlasınlar, çünki onların orada əskərindən tutmuş generalına qədər hər bir kəsin orada böyük əməyi olubdur. Çox həddindən artıq böyük əməyi olubdur. Səfərbərlikdən gələn yollaşlarımızın çox böyük əməyi olubdur. Hər birinin qarşısında baş əyri var olsun, əlləri, qolları dərd görməsin inşallah. Ancaq orada gəlin reallıqdan danışanda orada
Xüsusiyyən adlar gördünüz, heç bir çəkilişdə xüsusiyyən adlar yoxdur. Onu elə belə deməyiblər, gözə görünməzlər. Həqiqətən biz heç soxt gözə görünmürdü, deyordu tapışırıqda. İndi bu döyüşlərdə də yenə heç gözə görsənmədilər onlar. Şuşanın o bizə olan istiqaməti dağlı olduğu üçün, indi bizdə də xüsusiyyən adlı adından bəli xüsusi olduğu üçün onlar oradan o dağla Ermənistan ilə bilib ki, biz oradan çıxa bilmərdik. Yəni onlar fikirləşiblər ki, yəni heç bir ordu yəni dağdan çıxıb mənimlə döyüşə bilməz. Tankın topun üstünə kim dağla çıxıb gələ bilər? Dağla nə çıxardacaq özünlə? Özünlə dağla nə çıxarda bilər? Bir dənə avtomatı, bir iki maqazində darağı, bir də tapança, bıçaq. Vəsio. Deyib onunla tankın topun üstə mi gələr? Həqiqətən onlar fikirləşdiyi kimi də oldu. Burada Azərbaycanın birliyini göstərdiyi və öz xalqımızla, öz vətənimizlə, yəni Azərbaycanla biz o bizim ulu öndərimiz qeyd etdiyi kimi mən Azərbaycanlı olduğuma görə fəxr edirəm. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki mən Azərbaycanlıyam. Çalışdıq ki bu 44 gün ərzində ən azından nəsə danışanda bizimizlə biz deyək ki, falan yerə biz nəsə apardıq, çatdırdıq, ya nəsə elədik imkanımız daxilində motivator kanalı və bundan sonra da bu işləri davam eləyəcək. Yəni tutduğumuz yolu biz davam eləyəcəyik və sizin də bu yaxınlarda bildiyimə görə siz seçilmisiniz. Bizim təzə bir Azərbaycanın layihəsi var, hansı ki inşallah uğurlu olacaq və orada bizim dostumuz Rəşil Çunayev də var. Hansı ki idman tərəfinə baxır. Adı da sırf davamla bağlıdır. Yəni bunun adı da bilinir nədir? Yəni ilhamla davam, yəni Azərbaycanla davam, xalqla davam. Ümumiyyətlə hamımız birgə hətta biz ən çətinini elədik. Bundan sonra davam eləyib həm torpaqlarımızı, həm dövlətimizi bərkidməliyik, daha da güclü inkişaf eləməliyik və hərbiçilər, idmançılar daha da çox yetişməlidir. Yəni düzgün qaydada. Və bu proses, bu layihə bunun üçün nəzərə tutulub. Yəni ki, sənin orada funksiyan nədən ibarətdir? Yəni necə oldu, çağırdılar, danışmışıq bu barədə. İstərdim bir balaca. Mən də elə buradan fürsətdən istifadə edərək davam layihəsindəki olan o 8 nəfərin, 7 nəfərini buradan salamlayıram və hər birinə uğurlar arzulayıram. Ərsiyə gəlməsində əmək olan hər kəsə öz təşəkkürümü bildirirəm. Davam inanıram ki, gələcəkdə Azərbaycan bir brendinə çevriləcək inşallah. Və o davamda da sağ olsunlar ki, məni də oraya üzv seçiblər, məni də oraya münasib görüblər və onları da öz təşəkkürümü bildirirəm buradan bir daha. Mənim rolum olacaq ki, Qarabağ müharibəsində gedən döyüşlərdə bizim şəhid ailələrimiz, qazilərimiz var. Onların problemlərinlə dərindən maraqlanıb, onu adiyyatı qurumlara çatdırmaq və onların problemlərinə əlimizdən gələn qədər kömək göstərməkdir, bəli. İnşallah biz də o işin ötəsinə layiqincə gələcəyik. Biz oraya layiq görənlərin ümidlərini üzməyəcəyik, qırmayacağıq. Əlbəttə. Yəni, natiq, indi az bir müddətdə bir tanış olsaq da, ən azından mən bilirəm ki, necə ki, sən öz borcuvu dövlətə verib bugünkü günləri, o bugünkü gün qazi olmasan da və bundan sonra da o həmin o şərəfli işlərini, o ürəyindən gələn vətənə sevgivi sırf bu yolda da davam edəcəksən. Biz də motivator olaraq həmişə sənin qulluğundayıq, yəni ki, hansı bir işində, hansı bir yerində, fərq etməz. Gücümüz nəyə çatır, bundan sonra biz olduq qardaş, yəni ki, həmişə qulluğundayıq. Allah səndən razı olsun, xalqımızı bir daha təbrik edirik və inşallah mənə gəlir ki, belə bir insanlarla heç vaxtı bizim yəni belimiz yerə deyməz inşallah. Yəni birlikdə, güc birlikdədir və bu yəni budur bizim birliyimiz və yumruğumuz, yəni çox sağ olun bizim verilişə baxdığınıza görə. İnşallah Allahın köməyini biz də davam edirik və çalışdığımız qədər səmərəli, produktiv, yəni kontenti davamını inşallah gözləyin. Bir daha xalqımızı təbrik edirəm. Bu qələbə həqiqətən tək bizim yox, bütün Türk dünyasının qələbəsi oldu. Buradan bir daha bütün hərbiçilərimizə, o döyüşdə iştirak edən əskərindən tutmuş generalına qədər hər kəsə öz təşəkkürümü bildirirəm. Sağ olsunlar, var olsunlar, əlləri dərd görməsin. Və orada şəhid olan bütün şəhid ailələrinə başsağlığı verirəm. Qoy onlar bizim sevincimizi bağışlasınlar. Biz onların evlatlarını, biz onların ailələrinin sevincini bu günləri yaşayırıq. Onlar da əksinə, onlar da sevinsinlər ki, onların da ailələri bir tarix yazdı. Hansı ki, o tarix ki, birindən belə bir neçə yüzilliklərlə onlar danışılacaq. Onların evlatları, nəvələri, nəticəli, kötücələrinə qədər gedib çıxacaq ki, filan vaxtı 2020-ci ildə torbalarımızın alınmasında mənim babam iştirak edib orada. Onlar elə deyəcək, tarixə düşəcəklər onlar. Həqiqətən hər biri qəhrəmandır, həqiqətən hər biri tarixə düşdü.
Peki hamıya Allah Teala belə bir şəhidlik qismət eləsin. Cənab Prezident də söz verdi ki, axıra kimi gedəcək və sözündə də durdu və biz torpaqlarımızı geri qaytardıq. Allah hamıya səbir versin və gözəl günlər qismət eləsin. İnşallah ki, qələbələrimiz davam eləsin. Yaşasın bizim dövlət, yaşasın bizim prezident, yaşasın bizim hərbiçilərimiz. Sağ ol qardaş, Allah razı olsun.